mərtəbə, 4 otaq, sənəti kubça olan beton monolitlə inşa olunmuş sizlərə Xırdalan şəhəri 2-ci millionerlərdə qəşəng təmirli ev göstərirəm. Bax, gördüyün kimi küçə enli küçədir, göstərməyəcəm, amma gələn adam yerində görəcək. Evin həyətidir. Bax, belə bir xudmani həyəti var. İndi o baksa çıxarılacaq oradan, o fəhlələr işləyəndə lazım olur. Podvaldır belə, 2 mərtəbə, 4 otaq, yerdən kürsülü, sənəti kubça, kubçası hazır. Evin əsas giriş hissəsi buradır. Müasir üsulda təmir olunur. Təmiri çox yaxşıdır. Ən əsas dediyim kimi kubçası var. Belə bir dənə geniş, qəşəng işıqlarını yandırım. Geniş qonaq otağı, qoşa daşla inşa olunub. Qonaq otağının gizli işıqlarına kimi mövcuddur. Hər şey hazırdır. Qarşıda gördüyünüz evin hamam sanuzeldir. Yuxarı və aşağı mərtəbələrin hər birində hamamı və sanitar qovşağı mövcuddur. Burada yerləşir evin mətbəxi, geniş mətbəx, pəncərəsinin qarşısı açıq, məhəlləyə baxır. Burada qladovkasıdır, artıq əşyaları yığdırmaq üçün. Burada da əlavə qardirob yığa bilərsiniz. İndi isə qalxırıq, vaxt itirmədən evin 2-ci mərtəbəsinə doğru. Getdik. Mərtəbə. Pilləkənini göstər. Qalxdıqda yenə hamamı və sanitar qovşağı, yerlər isti döşəmədir, nəzərinizə çatdırıram. Burada iri ölçüyə malik bir dənə qəşəng evin yataq otağı. Xırdalanda çox əlverişli bir yerdir bura. Yaxınlığında məktəbidir, bağçasıdır, parkıdır. Yəni, hər şey var da. Heydərli parkı demirəm. Sözümdən söz tutmuyor. Jasmin Parkın həyətində park var, uşaqlar üçün. Burada da yerləşir evin sonuncu yataq otağı. Bu yataq otağından isə, baxın, evin balkonuna çıxmaq üçün yeri var. Göstər ətrafı. Ətrafdakı hamısı qəşəng səliqəli evlərdir. Satış qiyməti 85-dir, 86-dır ya da 87-dir. Dəqiqləşdirərik onu. Gələndə yerində danışarıq. Sağ ol.